Sizlər üçün Binədə Savxoz ərazisində Xəyallar Adası deyilən ərazidə kreditə bir dənə ev çıxartmışıq. 23 min ilkindir. 35 min də belə qiymət deyilir. Nağd qiymətini də deyirəm 30 min manata. Yəni real qiymət 30 min manata da almaq mümkündür. Belə həyətyanı sahəsi də gördüyünüz kimi balaca xudmani. Sanitar sanuzel qovşağımızdır. Girişdə belə dəhliz hissəmizdir. Gördüyünüz kimi isti pollar təchiz olunubdur. Sol tərəfində yerləşir belə yataq otağı. Burada istipoldur, əziz izləyicilər. Laminatlı gördüyünüz kimi faskal laminatdan istifadə olunubdur. Bura belə geniş qonaq otağımızdır. Belə də mətbəx hissəsidir. Kollektor sisteminə kimi hazır gördüyünüz kimi çəkilib. İki otaq 23 min manat ilkin ödənişlə. Yəni 35 min manat da belə deyilir. Reallıq olsa, yəni endirim də olacaq inşallah. Nağd qiymətdə 30 min manatadır. Belə də evimizin xarici görünüşüdür, gördüyünüz kimi tam hazır vəziyyətdə təhvil veriləcək. Belə də geniş bir məhəlləyə açılır gördüyünüz kimi. Qeyd etdiyim kimi 23 min manat ilkin ödəniş, 35 min də qiymətidir. Nağd qiymətə alınsa 30 min manata. Yəni əlaqə saxlayın, tam ətraflı məlumat verilsin.